plastik qablar, polietilen torbalar, müxtəlif növ tullantılar. Kiçik bir ərazidə kameramızın yaddaşına əks olunan kadrlardır bunlar. Dəniz kənarı istirahət dedikdə heç kəsin göz önünə belə görüntülər gəlməsə də, bu vəziyyəti yaradan da insanların özləridir. Zəhmət olmasa var. Çox sağ olun. Bir neçə dəqiqə ərzində toplanan tullantılar bəzi şəxslərin təbiətə qarşı biganəliyinin və laqeydliyinin göstəricisidir. Təbii ki, Yaşıl Dünya naminə, eyni zamanda ekologiyamızı təmiz saxlamaq istiqamətində hər bir şəxs bu sahədə laqeyd deyil, biganə deyil, həssas davranmalıdır. Elə gənclərin də şüarı bundan ibarətdir. Təbiətdə tullantılarımız deyil, izimiz qalsın. Yaşıl Dünya naminə həmrəyliyi ilə çərçivəsində çimərlik mövsümünün başlaması ilə əlaqədar ənənəvi sahilyanı təmizlik aksiyası bu dəfə Şüvəlan qəsəbəsindəki ictimai çimərlikdə baş tutdu. Aksiyada 200-ə yaxın gənc iştirak etdi. Burada iştirak eləmək, burada bir töhfəmizin olması mənə həqiqətən qürurlandırır. Mən fikirləşirəm ki, bizim bir planetimiz var və bunu qorumaq bizim üstümüzə düşən borclardan biridir. Yəni yuvamızı qorumasaq bəs biz harda qala bilərik? Ona görə fikirləşirəm ki, biz insanları bu haqqda məlumatlandırmalıyıq və bura motivasiya verməliyik ki, bir yerdə birgə olmaq həqiqətən daha çox kömək ola bilər bizə. Belə düşünürəm. Hər birimiz iştirak edirik təmizlik aksiyasında. Bizim üçün çox xoşdur. Biz hər zaman gənc olaraq, bir tələbə olaraq, Azərbaycan vətəndaşı olaraq bu aksiyalarda iştirak etməyi belə deyək, özümüzə borc bilirik. Tullantılar atılmamalıdır dəniz sahillərinə və digər ərazilərə. Gənclər 2 tona yaxın tullantı topladılar. Ekologiyanın sərhəddi yoxdur. Yəni hər hansısa bir əraziyə dəyən ziyan bütün dünyaya dəymiş ziyan hesab olunur. Bildiyimiz qədər artıq yay sezonu gəlir və bu sezonda dəniz kənarlarına və digər istirahət məkanlarına əhalinin artacaq gəlişi və gedişi və onlara çağırış eləyirəm ki, çalışaq birlikdə gənclər olaraq, əhali olaraq təbiətimizi qoruyaq. Ekologiya və Təbii Sərvətlər Nazirliyi, Milli Olimpiya Komitəsi, Azərbaycan Tələbə Gənclər Təşkilatı İttifaqı, Təmiz Şəhər Açıq Səhmdar Cəmiyyətinin birgə təşkilatçılığı ilə baş tutan aksiya Ümumdünya Ətraf Mühitin Mühafizəsi gününə həsr olundu. Xatırladaq ki, Aidiya İctimai Birliyi yerli və beynəlxalq tərəfdaşlarla birgə mütəmadi olaraq su bioresurslarının qorunub saxlanması, artırılması və mühafizəsi məqsədi ilə Xəzər sahilində, Kür və digər çaylarda təmizlik aksiyaları təşkil edir. Röya Qarabağlı, Kamran İsayev, Az TV xəbər.